Salam çok değerli güzel insanlar. Saat 8'e 5 dakika kalır. Ben evden çıkmışım. Hansardan çıkmışım. Çereği almak adıyla. Yere yara gedirik. Bir ifadeye aydınlık geçeceğim. Yoksa bazıları hegi mənada başa düşür. Ve deyir aydat. Sonra sen aktarmırlar bəs. Çörek almağa deyilen evden çıkmak deyəndə ben bir işi gəfil görmək, gəfil qərar verib eləmək mənasında işlədirəm. Çünkü biz insanlar planlaşdırırıq, uyğun vaxtı gözləyirik neysə eləmək için. Ve tabii ki uyğun vaxt heç vaxtı gəlmir. Ona görə də bəzən çörek almağa deyilen evden çıxıb arasa getmək lazım. Ve ses ki kulak batırır. Ağdaşın sessizliğine öğretmiş insan olarak ilk onu fark etmedim. Çok sesli köylüdür. Gözlüyorum. Seydi gözlüyorum. Bu meşhur Seydi. YouTube'a çıkmağa ne deyirsən? Salam Məlik. Tabi ki bağlı. Koy bir tane böyle çakayım. Sonra... Sonra normal şekilde gezelim. Görüşmek üzere. Bundan da var idi, almışdıq. Yaşılı da var idi, bundan da var idi. Qızlar, bu görsən, səki dura-dura yolun ortası ilə gedirik. Niyə? Çünki ağdaşlıyıq. Məkan dəyişdirdi. Bəli. Çörək almaq adı ilə gəldik, çıxdıq. 4 ildir Səidin dəvət eləyib, mənim gəlib çıxa bilmədiyim. Gedirəm ağdaşlar. Demək olar hər gün gedirdim. Gedib oturub kitab oxuyuram. Gəzirəm. Mahmud olsun. Bu məşhur Səid. Danışım sənin haqqında. Deməli, Səid 2019-cu ildə sinif rəhbəri olduğum sinifdə
sakit, terbiyeli bir şairdi ama sakit olduğu kadar da başıma oynasanların başında gelenlerden idi. Ve bir defa öyle bir şey eledi ki... bu niye takır? O bilmem saç bağı gönderdi, uzayız da gönderdi. Seyit beni öyle sevdeştirdi ki... Demiştim ki Seyit, yok bitti, sildim. Hatta sizi sildim demiştim. Seyit'i de başta. Ama sonra öyle şey oldu ki Allah dedi, sil diyorum ne ters silirsen. Ve Seyit... Etme, ondan beri de... Devam edir. Müəllim şagird münasibəti. Və 4 ildir dəvət edir məni xan bağına gəlməyə. Axırı gəldim. Səməd müəllim, nədir bu belə? Bu qaçış yarışıdır. Ümumiyyətlə sağlam uşaqların sağlam həyat tərzindən bağlı tədbirlər keçirilir. Uşaq əgər iştirak etmək istəyən varsa, gedir oradan kağız alır, gəl iştirak edir. Keçək. Kim təşkil edib bunu? Dərslər İdman Nazirliyi. Keçək. Soruşuram, nədir bu? Sağlam həyat. Sənin adın nədir? Səyyar sağlam həyat. Adın nədir? Haydi. Skor olsaydı bakardık gönlünüze de. Canlı rakipsin. Vurmadınız ama. Vurmadınız. Şimdi kimi tesevvür edin bunu? Veyahut neyi tesevvür edin? En nifret edildiğiniz insan düşünün karşınızda. Bunu içib ağdaşı çıda bilsəm, hal aldı mənə. Mən təzgim olsuz da. Aferin. 2 saniyə yetər oturdun. Günə 10 stikan səyirəm ben. Oy. Mən təzgim olsuz da yüzün atmışadı. Səyid dedi, məllim gedək bulvara, bir bulvar qaldı. Dedim, yəqin okeanazada baxır. Bulvar okeanın sahilindədir. Bir yağış gözləyir. Səyid gül yağış gözləyir ki, bura çay gələcək, su gələcək. Olacaq bulvar.